Axşamınız xeyir. Xərc verilişində bu dəfə Rusiyada artan iqtisadi böhran və bu böhranın onun yaxın tərəfdaşı Azərbaycan iqtisadiyyatına, Ukrayna, Azərbaycan və Rusiyada ticarətlə məşğul olan azərbaycanlılara təsirindən danışırıq. Martın 15-dən taxıl ixracını qadağan etdikdən sonra Rusiya prezidenti Putin nefti qazı rublə satmaq barədə hökumətə təkliflər hazırlamaq tapşırığı verib. Hazırda Rusiya banklarına dollar satmaq qadağası da mövcuddur. Bu bir tərəfdən Rusiyanın mallarının satışına, digər tərəfdən də alışına problem yaradacaq. Bu qərar təkrar qiymət artımlarına, qıtlığa səbəb olacaq. Rusiya 2021-ci ildə Avropa və Türkiyəyə 185,1 milyard kubmetr qaz ixrac edib. Rusiya keçən il Türkiyəyə 32 milyard kubmetrə yaxın qaz ixrac edib ki, bu da uzun müddətli müqavilələrlə tənzimlənir. Qiymət də 2026-cı ilə qədər neft qiymətlərinə bağlı formundan müəyyənləşdirilir. Yəni, Rusiya Türkiyəyə satdığı qazın şərtlərini dəyişdirə, qiymətlərini yüksəldə bilməz. Türkiyə həm də Rusiya qazının tranzitini həyata keçirir. Moskva Türkiyə üçün qiyməti artırsa, rəsmi Ankara da tranzit haqqını artıracaq. Rusiyanın Avropa ölkələrinə satdığı qazın keçən il ortalama qiymətləri hər 1000 kubmetr üçün cəmi 274 dollar olub. Çünki Rusiya qazı Avropaya daha çox boru xətləri ilə satır. Və müqavilələrin 80%-i uzun müddətlidir. Qiymətlər əsasən neftlə bağlı formundan hesablanır. Müqavilələrin şərtləri çox sərtdir, Rusiya bunu bir tərəfli poza bilməz. Rusiya satdığı qazın 20%-ni rublə keçirə bilər. Amma bu ilin birinci yarısında etmək mümkün deyil. Bunun üçün həm infrastruktur yoxdur, həm də müqavilələri ancaq ilin ikinci yarısı yeniləmək mümkündür. İqtisadçı Fərid Mehralzadə isə hesab edir ki, müqavilələrin dəyişdirilməsi bir neçə gün içində baş verməsə belə, həm müharibənin başlaması ilə enerji qiymətlərinin artması, Rusiyanın qərbə qarşı istifadə etdiyi təzyiq vasitəsinin qaz olması, üstəlik Rusiya neft və qazının rubulla satışına başlaması alternativ enerjiyə keçid dövrünü sürətləndirəcək. Bu da öz növbəsində dövlət büdcəsini əsasən neft gəlirləri ilə formalaşdıran Azərbaycan iqtisadiyyatına böyük təhlükə ola bilər. Qərb ölkələrinin Rusiyanın enerji asılılığının miqyası böyük olduğu üçün təbii ki, bu ölkələr yaranmış vəziyyətlə əlaqədar olaraq təcili şəkildə Rusiyadan enerji asılılığını azaltmaq yönündə addımlar atırlar. Bu yaxınlarda da Beynəlxalq Energetika Agentliyi də 10 bəndli bir maddələr təklif etdi və təkliflərlə çıxış etdi və həmin açıqlamada qeyd olunurdu ki, bu bəndlərin yerinə yetirilməsi nəticəsində Avropanın Rusiyadan enerji asılılığı yarıya qədər azaldıla bilər. Bu addımların içində təbii ki, bir çox təkliflər səsləndirilirdi. Bura daxildir günəş enerjisi ilə bağlı investisiyaların artırılması, külək enerjisi ilə bağlı investisiyaların artırılması, kömür və atom elektrik stansiyalarının qapadılmasının təxirə salınması və s. Və ona görə də bu proses daha da sürətlənəcək. Və bu baxımdan qısa zaman çərçivəsində, qısa müddətli perspektivdə bəlkə də hazırki situasiya Azərbaycan enerji gəlirlərini artırır. Ancaq bizim potensial olaraq, əgər bu müharibə olmasaydı və alternativ enerjinin oturuşması bazarda daha uzun müddətə başa gələcəksə, mən düşünürəm, artıq yaranmış vəziyyətdən sonra külək, günəş enerjisi və digər alternativ mənbələrdən əldə edilən enerjinin payı daha tez artacaq və bu da təbii ki, bizim qarşı gələcəkdəki gəlirlərimizin nisbətən az olmasına səbəb olacaq. İqtisadçı Qubad İbadoğlu bu fikirdədir ki, rubl ilə ticarət heç də gözləntiləri doğrultmayacaq. Amma əgər Asiya İttifaqı ölkələri ilə bu həyata keçirilsə, Azərbaycan üçün olduqca çətin olacaq. Asiya İttifaqı ölkələr arasında bunu həyata keçirmək mümkündür. Qismən bu da tam şəkildə yoxdur. Ki, Azərbaycanla Rusiya arasında ötən illərdə ticarət dövriyyəsi 3 milyard dollara yaxın olur. Onun 2,1-i bizim Rusiyadan ixracımızdır, 0,9-u isə bizim Rusiya ixracatımızdır. Yəni, biz təsəvvür edin ki, Rusiya 0,9 milyard dollarlıq, yəni 9 milyon dollarlıq vəsait satırıq və onun müqabilində biz rubl gətirə bilərik. Təsəvvür edirsiniz ki, amma aldığımız Rusiyadan 2,1 milyarddır və orada kəsir yaranır və bu kəsiri ödəmək üçün biz gələk onda Rusiyanın valyuta bazarında öz manatımızı təklif eləyək ki, rublla deməli dəyişək və yaxud da kimsə rublla mal almaq istəyirsə, belə çox ki, dolları valyuta bazarında rubla dəyişməlidir, avronu rubla dəyişməlidir. Valyuta birjası da Moskvadan idarə olunur. İndiki halda bilirsiniz, valyuta satışı ümumiyyətlə Rusiya üçün, Rusiya bankları üçün qadağan olunubdur və bunu banklarla həyata keçirmək mümkün deyilsə,
nardı da bunu aparmak mümkündür. Burada böyük dövriyədə vəsait verib nard olarak əvəzinə rubl götürəsən, sonra başlayasan bunu bank hesablaşmalarında nardsız olarak demək olar ki, aldığın mala görə ödənişə çevirəsən. Yəni bu belə çox çətin və mümkünsüz görsənir. Və hesab edirəm ki, Azərbaycanla, Avrasiya İttifaqı ölkələri ilə, Özbəkistanla qismən olsa bunu həyata keçirmək mümkündür. Bütün baş verənlər Rusiya iqtisadiyyatını çətinliyə saldığı qədər Rusiyada işləyən Azərbaycanlı ticarətçiləri də maddi çətinliyə salacaq. Həmçinin elə Azərbaycanda yaşayanlar da ərzaq məhsullarında kəskin qiymət artımını hiss edəcəklər. Çünki Azərbaycana idxal edilən məhsulların böyük faizi məhz Rusiyadan gəlir. Amma bununla bitmir. Rusiyada işləyib Azərbaycandakı ailələrinə pul göndərənlərin də sayı azalacaq. Rusiyadan Azərbaycana göndərilən pul vəsaitlərlə bağlıdır. Çünki biz bilirik ki, yüz minlərlə Azərbaycan vətəndaşı Rusiyada fəaliyyət göstərir və onlar öz ailələrinə hər ay pul göndərirlər. Elə rəsmi rəqəmlər də bunu təsdiqləyir. Mərkəzi Bankın rəsmi göstəricilərinə görə ötən il xaricdən Azərbaycana göndərilən pulun yarısından da bir qədər çox hissəsi Rusiyanın payına düşür. Bu baxımdan təbii ki, Rusiyaya qarşı qoyulan iqtisadi sanksiyalar, Rus rublunun dəyərini itirməsi, ümumiyyətlə Rusiyada yaşanan iqtisadi böhran və çətinliklər orada fəaliyyət göstərən azərbaycanlıların da gəlirinə təsirsiz düşməyəcək. Belə olduğu təqdirdə təbii ki, onların da Azərbaycanda yaşayan yaxınlarına göndərdikləri pul vəsaitinin həcmi azala bilər. Bu isə Azərbaycanda da sosial gərginliyi müəyyən qədər artıra bilər. Çünki məsələn xüsusilə regionlarda 10 minlərlə ailənin aylıq dolanışıq xərcləri məhz Rusiyadan göndərilən bu köçürmələr hesabına təmin olunur. Təbii ki, burada tək Rusiya yox, Ukraynada qeyd edə bilərik. Ukraynada da kifayət qədər çox Azərbaycanlı fəaliyyət göstərir. Rusiya qədər olmasa da Ukraynada ilk 5-ci, 6-cı yerlərdədir Azərbaycana göndərilən pulun həcminə görə. İqtisadçılar deyir ki, rublun dəyərdən düşməsi, ödənişlə bağlı Rusiyada çətinliklərin yaranması alıcılıq qabiliyyətini aşağı salacaq və salmaqdadır. Belə olan halda Rusiyaya məhsul aparan azərbaycanlı fermerlərin gəliri kəskin azalacaq. Əvvəllər azərbaycanlı iş adamları rublə satdığı məhsulları dərhal dollara çevirirdilər. İndi fiziki şəxslərə dollar satılması qadağan olunduğundan bu iş adamları qara məzənnə bazarını üst tutur və orada valyutanı böyük pul itkisi ilə çevirməyə məcburiyyətindədirlər və bir müddət də belə davam edəcək. Hələlik.